bir komanda olarak biz üz tuttuk. Mesela bak bu gördüğünüz Şəmkir su anbarına. Bugünkü çəkiliş qrupumuzla biz Şəmkir su anbarındayıq. Dostlarımızın, balıqçı dostlarımızın bizə verdiyi məlumata görə buradan yaxşı balıq tutublar. Hələlik 2 dənə sazanımız var. İndi gün indi açılır da inşallah yaxşı olmalıdır. Uşaqların dediyinə görə burada yaxşı balıqlar tutublar. Biz de indi gün ərzində çalışacaq ki, maraqlı nə olacaqsa, həyəcanlı anları çəkə göstərə. Yer mükəmməl yerdir, qəşək. Biraz ləpə var düzü, amma qəşək yerdir. İnşallah indi balıq da Allah balığını yetirər. Bizə çəkib göstərər. Sözündür o rayondan biz bura çəki üçün gəldim köydə. İnşallah çəki kürüsün töküb. İndi uca ovlamaq olar çəkini. İndi gəlmişik görəyib. Çəki də tutmuşuq. İndi az miqdardadır. İnşallah birazdan yağın ki göstərərik. İlk baxışdan baxırsan gözəl, super, ən azından zasep yoxdur burada, məlumatınız olsun deyirəm. Görünüş qəşəng, şərait gözəl, günün arxadan düşməsi də balıqçı üçün effektiv, sərfəli, yəni incitmir adamı gün, əksinə qəşə qızdırır belimizi, hələ ki sərinlərdir deyirəm. Ötən çəkilişlərimizdən mən sizə Araz çayında olan çəkilişlərimizdən mən xatırladım sizə, əgər yadınızdadırsa, növbəti çəkilişlərdə filet üsulundan istifadədən danışmışdım. Yəqin ki, çubuqlarımızın sayını gördükdə də başa düşürsünüz ki, bu günlərin çubuqlarımız çoxdur. Yəni, feeder çubuqları bu günlərim 4 ədəddir. Ancaq bu günlərim mən bunun birini feeder üsulu ilə istifadə edərək balıqdacam. Digər yerdə qalan 3 ədədini yeni üsul, nə tər ki, feeder üsulunun ilk müsabiqəsini deyək, açıqlamasını deyək biz verdik və eləcə də bu günlərim istəyirəm sizin üçün filet üsulu ilə balıq tutmağın qısa da olsa birinci dəfəmizdir, qısa da olsa anonsunu verim sizin üçün.
Filet üsuluyla balık tutmak dedik de, yani adi normal, hemen plütonkadı, hemen çubuktu, eyni barabandı, yani hiçbir farkı yok. Sadece bizde farklı olan nelerdi? Bakın gördüğünüz bu yem kabları. Bu yem kabları cürbəcürdü. Yani ben bu yem kablarından size bir neçesini gösterebilirim. Belə ki çantamızda bir neçə növü var bunun. Ama indi hal-hazırda əlimdə budur. Praktikli, yani işlettiğim hal-hazırda budur. Normal da işləyir. Ona göre de bunu göstereyim. Bu qab nə üçündür? Bunu indi artık mən yavaş yavaş tədricən qoşduqca sizlere göstereyim. Siz de bakın. Adi gördüyünüz kitləmizdir. Halqamız deyək. Buna ikili düğün kimi qatlayıb. Artık hazırladığım bu qarmağa keçirdirəm. Beləliklə bu oldu bizim artık çubuğumuzda. Bunu skalizasiya, yani inline da eləmək olur belə baxın. Və yaxud da bunu buradan elə etmək olur ki, halqanı bağlayırsan, yəni bu konkret içində qalır, yəni tərpənmir. Bugünlərin məndə bunlar filetlərin üçü də inline oldu. Əvvəlcədən inline hazırlamışdım ona görə. Səhər-səhər gəlmişdi, hava işıqlarına yaxın. Nisbətən get-gedə su hiss olunur ki, ləpə də artdı, su artma ehtimalı var, görüşür. Yəni ki, çırpır su qayalara, ora aşır şey, torpaqları. Yəni, hiss olunur ki, su artır. Balıqçı qardaşlarımız bilirlər, yəni ləpənin olmağı balığı tərpətmək deməkdir. Yəni ki, balığı qoymur yatmağa. Tərpənin, indi biz də gözləyirik. Ki görək bu Hasan o, həmən o həyəcanlı anlar olacaq. Düz olub, balaca sazanımız olub. Bir kiloluq sazanlar var. Amma buradan deyilənə görə, bu son vaxtların deyilənə görə uşaqlar böyük sazanlar tutublar. Biz də müxtəlif yemlərdən istifadə edirik burada. Hər cürə jımıqlar var, soxulcanlar. İndi gözləyirik, görək nə olacaq. Mən gürcü balıqçı da öyle sözünü həvəskarım. Seymur intası o için başaranıdır. Qəşək də balıq idi. Gördüm başara bilmirəm. Qarmağı verdim ki Seymur Ətəmov gör nə qarsın qaşıda balıq. Gürcü balıq idi. Özünüzü de gördünüz ki spiringi atmış bu suya. Bugünlərin məqsədimiz bizim daha çox sazanadır. Tarpadır və sazanadır. İnşallah ki Allah yetirər, sizə göstərərik. Ona görə də bugünlərim, bak, əvvəlcədən hazırladığımız, bak, bu cür
sazan qarmaqlarını əvvəlcədən filet üsuluyla balıq tutmaq üçün buna bağlanacaq hazır sazan qarmaqlarını, pavadokları düzeltmişəm. Görürsünüz. Elementar hazırladığımız bu qarmaqlardan birini götürüb halqanı halqaya üsuluyla keçirdərək bəlkə də yaxşı görmürsünüz. Adi. Halqanı halqaya keçirtmək üsulu ilə baxın. Qarmaq bunun aşağısında gördüyünüz kimi sallanır. Mən bunun qarmağım burada istəyir bunu xahiş edirəm. Fark diqqətlə götür. Valasok deyirlər buna. Yəni tel mi deyim, sap mı deyim? Əvvəlcədən bunu qoymuşam. Yəni hal-hazırda bunda istifadə etməyəcəm mən bunu. Digər çubuğumuzda istifadə etmişəm. Göstərərəm mən də sizə. Yəni niyyətimiz sazan olduğuna görə qurtları maksimum dərəcədə bax. Maksimum dərəcədə yoğun və bir yerindən və yaxud da ki yenə də maksimum iki yerindən keçirdərək bax görürsünüz. El arasında Azərbaycanda buna dolma deyirlər. Bir, iki yerindən keçirdərək, bax gördüyünüz kimi, bu cür. Bu cür sallayırım. Hələ ki, yəni qurduğumuza baxın. Deyirsən saydığınızsa görfələk nə sayır, yəni bizim məqsədimiz sazandır. Bilmək olmaz buna vobla düşəcək, yoxsa leş düşəcək. Balıq üçün fərqi yoxdur, yemin bolluğudur, yiyəcəkdir. Bala gəlir, şey görmürəm. Sağ ol, sən. Mən heç mən də görmürəm o. Bax, abi deyirsiniz. Gəlir, gəlir. Hoppa! Profesionallaşı beyin ama bu. Sağ ol, eyvallah, sağ ol. Bu biraz uzaq, buradan uzaqlaşdırırım bir daha. Sazan deyilməyi eşitdik. Bunu saxladım. Gözün hara belirdi. Kesin girməlidir. Gözləntilər əlbəttə ki, sabah-sabah gəlmişik bura. Üzü axşama, indi axşam da qalacaq burada. Yəqin ki, səhər axşam çıxacaq burada. Və ona kimi qismət, Allahın ilahinin qismətidir. Nə olsa da sizlərlə yəni ətraflı şəkildə bölüşəcək, paylaşacaq. Tamaşaçılarımız da izləyəcək, ləzzət alacaqlar. Yarı qaroqdan hazırlanmış mastırka deyirlər buna. Yarı qaroqdan hazırlanmış qaroqu qaynadıb sonra manlı ilə bunu normal halda əzib qarışdırıb və bu cür plastilin hazırlanır. Yəni indi siz bunu indi hiss eləmirsiniz. Bundan sırf qaroq hissi gəlir. Bunu bax gördüyünüz bunun bu setkalarının içinə yerləşdirərək baxın. Sonra həmən qarmağımızı yenidən bunun üstünə qoyub sazanımız üçün bir dənə gözəl süfrə hazırladıq. Görün. Filet üsulu ilə balıq tutmağın bazası bu. Xırdalıqlar çoxdur, çox nüanslar var, çox şeylər danışa bilərik. Danışacaq da sadəcə hələ ki, qısa olaraq vermək istəyirəm bu məlumatı gördüyünüz kimi. Balıq gəlir, hara atırıq, ataq, nə dərinlik olur olsun, suyun dibində, baxın gördüyünüz, bax, düşür ağırlıq altında olduğuna görə yenə deyirəm, gəlir və bu qaydada düşür durur. Çünki üzərindəki bunun mastırka və yaxud hazır yemlərdən istifadə edib yem qoyanda onda da fərq etmir. Yəni bunun üzərindəki əlavə yem bunun öz yükündən yüngüldür. Ona görə də bu cür durduğunda balıq gəlib
Qaroxu yedikcə, qaroxun iyinə gəlir, ətrinə gəlir, dadına gəlir, rənginə gəlir. Maraqlıdır balıq üçün. Gəlib onu yedikcə və eyni zamanda da bizim gördüyünüz bu gözəl qurdumuzu görür və buna da yəqin ki, tamahını saxlaya bilmir. Elə bunu da götürür, yeyir. Elə həmən anda da bizim çubuğumuzda bizə məlumat gəlir ki, artıq sizin balığınız mənzil başına çatmışdır. Razın getir oğlum. Gözde kalkalım, gözde. Tor oldu be. Çəkdin fo. Hə. Emur atam ov şəmkirdədir. Əvvəla fürsətdən istifadə edib bütün balıqçı yoldaşlarımızı, dostlarımızı salamlayıram. Əlbəttə ki, Həhtəmov Seymurun təşkilatçılığı ilə bura gəldi. Nə vaxt elə deyirik, bu gün səhər, bu gün səhər, bu günə qismət imiş, gəldi bura. Burada balıq oldu, olmadı, buranı gəlib görməyə həqiqətən də dəyər. Qarlı dağlar, təmiz hava, gözəl təbiət. Valla, biz axşamı da qalacaq burada, istirahat üçün gəlmişik də. Yəni, 3 dənə sazanımız var, tutmuşuq.
Allah sizin de verilişine xeyir versin. Özel verilişdir, baxımlı verilişdir. Her zaman da baxımlı olsun. Balıklardan biri olan sazandır. Xüsusilə də kür sazanı təxminən 1 kilogram ağırlıqda olar. Az önce xüsusi yem vasitəsilə bunu